Siz rüşvət almışsınız? Xeyr. Və vermisiniz? Xeyr. Rüşvət almaq yaxşıdır yoxsa vermək? Heç bilir. Özünüzü təqdim edeyim. Ələkbərə verdim. Mən də kanal 13-ün əməkdaşı Aslanlı Vüsam. Rüşvət almışsınız? Yox, ömrümdə almamışam. Rüşvət almaq yaxşıdır yoxsa? Yox, rüşvət almaq yaxşıdır yoxsa vermək? İkisi məmlə pis şeydir. Hə, oldu, sağ olun. Siz də sağ olun. Çox sağ olun. Aysel Abuşova. Mən də kanalın üçün əməkdaşı Əliyevə Dilbər. Rüşvət almışsınız? Xeyr. Rüşvət almaq yaxşıdır yoxsa vermək? Təbii ki, vermək. Təbii ki, vermək. Sağ olun. Rüşvət almaq yaxşıdır yoxsa vermək? Heç biri yaxşı deyil. Amma almaq ona yaxşıdır. Amma almaq ona yaxşıdır. Rüşvət almışsınız? Yox, almamışam. Rüşvət almaq yaxşıdır, vermək. Nə o, nə də bu, heç biri yaxşı deyil. Rüşvət almışsın. Nə almışam, nə də vermişəm. Rüşvət vermək yaxşıdır yoxsa almaq? Heç biri. Amma almaq ona yaxşıdır. Almaq ona yaxşıdır. Necəsiz? Sağ olun qızım, çox sağ olun. Özünüzü təqdim edin. Hafiz Salmanoğlu Aliyev. Mən də kanal oyuncu əməkdaşı Əliyevə Dilbər. Sizə bir sual verəcəm. Rüşvət almışsınız? Rüşvət? Bəli. Ha qızım, valla bu sovet quruluşuna rüşvət almayan elə bir kişi tapılmaz. Amma indi daha yoxdur. Rüşvət almaq yaxşıdır yoxsa vermək? Yox, onu nə almaq yaxşıdır deyil. Mən özüm vəkil işləyirəm. Nə almaq, nə vermək. Onun ikisi də cinayət məsuliyyətinə səbəb olur. Ən yaxşı təmiz qazancla dolanmaq yaxşıdır. Sağ ol. Sağ ol. Rüşvət almışsın? Nə olmuşum? Nə olmuşum? Yox. Rüşvət almaq yaxşıdır yoxsa rüşvət vermək? Heç biri yaxşı deyil. Rüşvət almışsınız? Xeyr. Bəs rüşvət vermişsiniz? Rüşvət deməyək. Rüşvət almaq yaxşıdır yoxsa vermək? Yəqin ki, heç birisi. Rüşvət vermişsiniz? Rüşvət vermək yaxşıdır yoxsa almaq? Nə vermək, nə almaq? Rüşvət veribsiniz? Olur, bəyə. Rüşvət vermək yaxşıdır yoxsa almaq? Heç birisi. Bu əslində heç birinci deyil. Rüşvət vermişsiniz? Vermişsiniz. Almışsınız? Yox. Rüşvət vermək yaxşıdır almaq? Heç biri. Almaq. Rüşvət vermişsiniz? Vermişəm. Almışsınız? Almışam. Rüşvət vermək yaxşıdır almaq? Heç biri. Rüşvət almaq almışsınız? Mən? Yox. Bəli, vermişsiniz? Bəli. Rüşvət almaq yaxşıdır yoxsa vermək? İkisi də pisdir. Rüşvət vermişsiniz? Heç var. Rüşvət vermək yaxşıdır yoxsa rüşvət almaq? Hər ikisi çox pisdir. Heç özü təqdim edeyim. İbrahim Baxşı. Rüşvət vermişsiniz? Rüşvət yox, şirini vermişəm. Rüşvət almışsınız? Belə deyim də, yox. Rüşvət vermək yaxşıdır yoxsa almaq? Valla, məncə hədiyə verib hədiyə almaq yaxşıdır, nəinki rüşvət. Özünüzü təqdim edeyim. Sadiqov Dilavər. Rüşvət vermişsiniz? Mən dövlətdə işləmirəm. Verməmsiniz? Dövlətdə işləmirəm. Rüşvət vermişsiniz? Yox. Və almışsınız? Yox. Rüşvət vermək yaxşıdır yoxsa almaq? Vermək. Oldu, sağ olun. Çox sağ olun. Rüşvət vermişsiniz? Yox. Almışsınız? Yox. Ay, rüşvət vermək, o qədər. Ha, rüşvət vermək yaxşıdır almaq? Vermək. Sağ olun. Sağ olun. Rüşvət vermişsiniz? Yox. Bəs rüşvət almışsınız? Xeyr, mən verməmişəm rüşvət. Rüşvət vermək yaxşıdır almaq? Heç biri. Salam.
Salam. Rüşvet almışsın. Mən canım, yox, almamışam. Rüşvet vermişsin. Hə. Rüşvet almaq yaxşı. Heç biri. Heç biri canım, heç biri yaxşı şey deyil. Çok sağ olun. Buyurun, minnətdaram sizə.